Bizdən əyir ayaq qızlar, yəni küçüyə çıxanda bir baxın, oğlanlar onların sumkasını tutur. Bu da dalda gəlir. 50 ayaqları ilə. Oğlan sumkasını daşıyır. Amma qəşək qızlar qulağında naşını dəniz qırağında. Uluyur, uluyur bu evi yerə soxur. Uşaq vaxtı bunların anası bal sürtüb, nə sürtüb, bizimki yarmadı bacı. Baxırsan, padruqun iti oxşuyur, Allah yaradı, beş dən demirəm. Sən dünya maralısan, gəl ki, bacı, onu səndən çox padxod edirlər. Bunun uşaq vaxtı anası, mama, mənə nöş bal sürtməmizdən, mən də yadımdan çıxdı, ailinə sürtmədim. İkinci dəfə doğası olsam, gərək bal sürtüm. Mən o videoların altında bu nə gündədir yazan qızlar. Allaha and olsun, gəlin küsüyə bir yerdə çıxaq. Sizdən min qat qəşəngəm, artıq yazanlara aiddir. Bu sadəcə mənim obrazımdır, yaradıram. Mən gözəllik halında olsam, saçım başım belə yığıb oturmaram burada. Geyinərəm, keçinərəm, gəlib oturaram burada. Bu obrazdır. Tıpınimaş, ayram. Ay Allah, nə çirkindir, ay Allah, nə gündür, ay Allah. Səhər yuxudan duranda kosturup oxşuyursan. Rüzvə bax, sonra məndən danışır.